Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Tanışını qətlə yetirməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlının məhkəmədə verdiyi ifadəsinin yeni təfərrüatı məlum olub. Bizim medianın əldə etdiyi məlumata görə Rəşad Dağlı məhkəmədə çıxışı zamanı barəsində həbslə bağlı olmayan cəza seçilməsini xahiş edib. O bildirib ki, barəsində ev dustaqlığı polis nəzarəti altına verilmə və ya başqa yerə getməmək barədə qəti imkan tədbiri seçilərsə istintaqdan yayınmayacaq. Müdafiə tərəfi də hazır ki, şəraitdə həbs qəti imkan tədbirini seçilməsinə hər hansı zərurət olmadığını vurğulayıb. Lakin məhkəmə Rəşad Dağlının xahişini nəzərə almayıb. Qeyd edək ki, bu məhkəmə prosesi noyabrın 10-da Qaradağ rayon məhkəməsində keçirilib. Hakim Teymur Quliyevin sədrliyi ilə baş tutan iclasda Rəşad Dağlının barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Noyabrın 10-da yayılan ifadədə Rəşad Dağlı bildirib ki, hadisə zamanı qətl törətmək fikrində olmayıb. Onun sözlərinə görə, hadisə vaxtı bıçaq İskəndər Mehdiyevdə olub və onu öldürməyə cəhd edib. Rəşad Dağlı deyib ki, əlbəyaxa zamanı həmin bıçağı ondan alıb və İskəndər Mehdiyevi qətlə yetirib. İttihama görə noyabrın 9-da saat 5 radələrində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalar zərər çəkmişin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İskəndər Mehdiyevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Rəşad Əmirov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Rəşad Dağlının qətlə yetirdiyi şəxslə bağlı bəzi məqamlar üzə çıxıb. Meyxanaçının bıçaqladığı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev xeyli vaxt həbsxanada olub. Hadisəyə isə İskəndərin Rəşad Dağlının arxasınca söyüş söyməsi səbəb olub. Belə ki, Rəşad Dağlı İskəndərlə məsələyə aydınlıq gətirmək üçün onu görüşə çağırıb. Noyabrın 9-da səhər saatlarında onlar Lökbətən qəsəbəsində görüşüblər. Şəxsi münasibətlər zəminində baş vermiş münaqişə zamanı Rəşad Dağlı İskəndəri bıçaqlayaraq öldürüb. Qeyd edək ki, Rəşad Dağlının qətlə yetirdiyi İskəndər Mehdiyev Cinayət Məcəlləsinin 234.4.3 maddəsi ilə uzun müddət həbsdə olub. O təxminən hadisədən 15 gün əvvəl cəzasını başa vuraraq azadlığa buraxılıb. İskəndər Mehdiyev azadlığa buraxıldıqdan sonra dəfələrlə Rəşad Dağlıya zəng vuraraq onunla mübahisə edib.